هو المؤلف بين القلوب. الحمد لله رب العالمين بارئ الخلائق أجمعين وبائس الأنبياء والمرسلين، والصلاة والسلام على سيدنا وسيد العالمين وفخر النبيين بشيرا ونذيرا، حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد وعلى ابن أمه وزوج ابنته وخليفته من بعده بلا فصل، علي أمير المؤمنين أبي طالب عليه الصلاة والسلام، آلاته التهية، وعلى بزعته الطاهرة صديقة الكبرى فاطمة الزهراء أم النقباء النجباء سيدة نساء العالمين سلام الله عليها، وعلى الحسن والحسين سيدي شباب أهل الجنة من الخلق أجمعين، ولعنة الله على أعدائهم ومنكر فضائلهم ومعانديهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، قال الله الحكيم: بسم الله الرحمن الرحيم. ألف لام ميم. أحسب الناس أن يتركوا أن يقولوا آمنا وهم لا يفتنون، ولقد فتنا الذين من قبلهم فليعلمن الله الذين صدقوا وليعلمن الكاذبين. صدق الله العلي العظيم. أوصيكم بتقوى الله ونفسي أيها المستمعون الكرام جميعا ورحمة الله وبركاته. Özümü və siz əzizləri şərəfli bir gündə Allah evində xutbə əsnasında, ibadət əsnasında Allah Teala'ya vagüzar edirəm. Allah bizi özündən özgəyə möhtac eləməsin. Aqibətimizi, axirətimizi xətimə xeyr qərar versin. Ata-anamızın xüsusində, müminlərin xüsusində olan duanı bizdən dərəcəyi qəbulə yetirsin. Gələn günlərimizi xeyrə təbdil eləsin. Bugünkü bəhs, bugünkü xutbə işarədir imtihan barəsində ki, Allah Teala və Təbarək yaratdığını əql sahibi olan insanı, Adəm evladını imtihan etmədən mükafatlandırmaz. Yəni, təbii ki, əvəz-bədəl ki var, bu əvəz-bədəl həmişə imtihan müqabilində olur. İnsanlar sınağa çəkilməsə, insanlar imtihan olunmasa, dəyər sahibi, dərəcə sahibi ola bilməzlər. Həyat qanunlarında da bu var. Əlbəttə qaynaqlanıbdır ilahi qanundan, Allah Teala'nın qanunundan bu qaynaqlanıb. Allah Teala da bəndəsini imtihan eləyir. İnsanlar da bəzən insanlara dərəcə vermək üçün, elmi dərəcə vermək üçün imtihan eləyir. Və bizlərə də deyiblər ki, ən kiçik bir imtihan zahirdə, əsl həqiqətdə böyük bir imtihandır. Ən kiçik bir imtihan yoldaşdır. Yoldaşlıqda bugünə qədər onlarla, insanla yoldaşlığımız olub. Hamısı səndən həmçiyin, həmrədif, bu gün yoxdur.
Bugün sənlə həmçin olan dostlar, həmrədif olan dostlar qalmayıblar. Niyə? Baxır, görür ki, bəli, bir para yoldaşlıqlar var, təmənnalı yoldaşlıqlardır. O təmənnalı yoldaşlıqlar başa gəlməz. Görsə ki, təmənna yoxdur, görsə ki, məsələn, onların istəkləri hasil olmur, həman yoldaşlıqlar qalacaq yarı yolda. Bir para işlər var, umacaqlardan ibarətdir. Onlar da misal qalacaq. Quran barədə bir dənə Prop 96 vurubdur. Zərgərlərdə var da bu Prop 96. 83 var, 96 Prop var. Həman bu 96 Propu Quran vurubdur. Deyir, Əl-əxilləu bə'zuhum li bə'zin əduvun illəl muttəqin. Dünyada bəzi qardaşlıqlar ki var, dünyada dostluqlar, qardaşlıqlar ki var, bunların bir gün sonu var, sonu da hesab-kitab günüdür. Sondakı qiyamət günündə bunların bəziləri digərlərinə, bəzilərinə düşmən olacaqlar. İlləl muttəqin, müttəqilərdən başqa, möminlərdən başqa, pəhrizkarlardan başqa. Yəni, pəhrizkarlar qiyamət günündə səni dua eləyəcək. Kim ki səbəb olubdur insanın yaxşı rədifə yola düşməyinə, kim ki bais olubdur kiminsə pis vərzişlərdən uzaq düşməyinə, kimsə tövbəyə, kiməsə bais olubdur, o kəs səni qiyamət gününün hərasını görəndə, fəraqət günün görəndə, ağır bir günü, dəqiqəni görəndə deyəcək, Allah sənə ömür versin, Allah sənin dədəyə rəhmət eləsin ki, nə yaxşı ki sən məni vaxtında pis yoldan, pis vərzişdən qaytardın və mən yoxsa indi cəhənnəmin oduna, ocağına çevrilə bilərdim. Bəs dünyada bəzi insanlar var ki, bəli, filan kəsin xatirinə bir dənə sağlıqdır və filan kəsin xatirinə bir əl çal, filan kəsin xatirinə bir bəli, müəyyən iş görgünlə ki, bəli, o səni alqışlasın, hansı ki, həman yol həramdır, həman yol bəyənilmir, Allah Taalanın qəzəbi var. Allahın qəzəbi yolunda insanlar dostluq eləsələr, qiyamət günündə təbii bunlar düşmən olacaqlar bir-birinə. Niyə? Çünki insan əqllə orada boy götür eləmir. Peyğəmbər İslam buyurub ki, Əl-əqlü ma'ubidər rəhman. Əql sahibi o adamdır ki, insanı o əql Allaha bəndə etsin. Əgər bir əql ki, insanı Allaha bəndə eləmirsə, o əql vəbaldan özgə bir şey deyil. O əql insana ki, cəhənnəmi gətirib önünə qoyacaq, behişdən insanı uzaq edəcək və duası, heç görübsünüz bir zalimin, kafirin, dinsizin duası qəbul olsun. Heç görübsünüz ki, biz zalıma, rüşvətxora, şərəbxara bir adam münasibət bildirsin ki, məni dua eləginə. Həmişə gəlib etiqadlı insanlara müraciət ediblər. Mömin insanlara deyiblər ki, mənim haqqımda dua elə, xəstəm var, ya həbsdə olanım var, ya səfərdə olanım var. Yəni, insanlar etiqadı olan insanlara müraciət edirlər və bilirlər ki, bunların Allahla bağlantısı var. Zalimin rişe-i iqbalini bir ahı kəsər, mani rızq olanın ruzisin Allahı kəsər. Hətta qarışığa bir arpa sınığı aparırsa, ona mani olmaginan, o da heç olmasa sabahın fikirləşir. Amma sən bədbəxt insan sabahı fikirləşmirsən. Sabah qəbridə hesabı fikirləşmirsən, qiyaməti fikirləşmirsən, Allaha cavabı fikirləşmirsən. Qarışığa qədər səndə düşüncə, fərasət, hiss yoxdur. Deyərsən ki, Allah yaratmayıb, nəuzubillah, Allaha iftira olar. Allah yaradıb, sən leh eləmirsən. Sən tapdıyıb aradan aparmısan. Allah səndə hər şey yaradıbdır. Allah Teala fikir yaradıb, düşüncə yaradıb, idrak yaradıb, hissi yaradıb. Hər şey ki, insanın axirət qazanmağına səbəbdir, hamı xəlq olubdur. Sənin vücudunda məxluqdur bunların hamısı. Amma sən leh eləmirsən, əvəz bədəl eləmirsən. Müəyyən işlər var ki,
Onları etmək əvəzinə onların ziddini eləmisən. Onların ziddini eləmisən. O surətdə bəli, əql neynəsin? Əql Allahın nurudur insanın vücudunda. Əgər sən onu leh eləmisənsə, burada müqəssir özünsən, günahkar özünsən. Bəs Allah Teala və Təbarək buyurur ki, mən imtihansız heç kəsə mükafat verməyəcəyəm. Tükəllimun nasu əla qədri uqulihim. İnsanlarla düşüncələrinin əndazəsində danışın. İnsanlarla nə qədər ki düşünürlər, o əndazədə danışın. Əlhəmdülillah, siz hamınız ki məscidə gəlibsiniz, hamınız ki ibadət əhlisiniz, hamınız ki cümənin nə olduğun, namazı cümənin nə olduğun, xütbənin nə olduğun, ibadət və itaətin nə olduğundan ki xəbərdarsınız, sizinlə öz düşüncə əndazəsində danışmaq lazım və o cürdə danışılır. Əlbəttə ki, bir zaman olacaq ki, bizim yaşımız, əgər Allah imkan versə, həddini aşandan sonra, təbii ki, evdə gələ bilməyənlər kimi biz də gəlməyəcəyik. Məhrum olacaq bu ilahi feyizdən. Cümədən məhrum olacaq, namazı cəmaətdən məhrum olacaq, zikirdən məhrum olacaq, bu işlərin hamısından məhrum olacaq. İndi ki, bugün səlamətsən, yeriyə bilirsən, düşünə bilirsən, ibadət eləyə bilirsən və bu nə qədər ki, sənə məhrumiyyət gəlib çatmayıbdır, bundan istifadə elə. Bax, bizim əzizlərimiz görürsünüz, bəziləri əyləşiblər namazı qılmaqdan ötürü müəyyən o oturacaqlarda. Səncə onların canına sınır? Xeyr. Onlar da istəyər ki, sənin kimin qəşəng əyləşsin yerə, sənin kimin ayaq üstə dursun, namaz qılsın. Səhhət yol vermir. Səhhət buna yol vermir. Amma əzizlər, nemətani məchulətən əs-səhhəti vəl-əman. İki məchul nemət var, bunlar hamısı mübhəmdir. Nə qədər ki, əlində var bu sənin gözəl nemət, cansağlıqla əmnamanlıqdır. Bu can sağlığına, əmnamanlığı gərək vaxtında məsrəf eləyəsən. Vaxtında bunlardan istifadə eləyəsən. Və illa ki, cavanəm, məstəm, pirəm, süstəm, ey bərahdır, kuca xuda pərəstəm. Cavanəm, məstəm, keyfliyəm. Deyirəm ki, hələ qocallam, eylərəm yaxşı ibadət. Əcəl hərdən bir o qoyar kəmana, bir bədbəxti oxa eylər nişana, xəbərdar ol, xəbərdar ol, xəbərdar. Həyatdır da, bilmək olmaz ki, kimə haçan xitam verilir, kim haçan sona çatacaq, cavandır, qocadır, əlildir, şəldir, kimdən ölüm yan keçib? Hadisələr kimdən yan keçib və görürsünüz, müəyyən şeyləri çəkiblər, qoyublar, misal üçün telefonlarınızda hamında var. Böyük sellər əmələ gələndə çöpü də aparır, şalbanıdır, maşını da aparır, evdə yıxır. O çöp üçün nə fərqi var ki, bu evdir, burada yaşayış var və yaxud nə fərqi var ki, bu maşındır, nə fərqi var ki, bu misal üçün şalbandır və yaxud insandır. Onun üçün heç bir fərqi yoxdur. Selin gücü hamını qarşısına qatmaqdır. Həyatda xitam gələndə bir cəmiyyətə, zəlzələ ilə, yellə, ondan sonra hadisə ilə, xəstəliklə, o bir cəmiyyətə əgər xitam gəlibsə, ilahi tərəfdən, orada uşaq da öləcək, qoca da öləcək, cavan da öləcək, hamısı öləcək, heyvanat da öləcək. Orada misal üçün insan fikirləşsin ki, filan kəs misal üçün ağaca ilişdi, sağ qaldı, bunun qisməti buymuş. Hələ məsəl üçün bəzi sağ qalanların ki, ömrünə xitam gəlməyib, onlar qala bilər. Allah Teala və Təbarəkin dərgahında gərək ona bəndəçilikdə itaət eləyəsən. Bu ayə-i şərifə ki, Qur'an şərifdə bu Surə-i Ənkəbutun 1-dən 3-cü ayəsini ecən. Əlif lam mim Həsibən nasu əyyutraku əyyəqulu amennə və hum la yuftənun və ləqəd fətənnəl-ləzīne min qablihim və liyələmənnəllâhu'l-ləzīne sədəqu və liyələmənnəl-kazibin. Bu ayə-i şərifədən İmam-ı Cəfər Sadiq əleyhissalatu vəssalamdan sorğu eləyirlər, İmam Bağırdan sorğu eləyirlər və Həzrətin bu fitən barəsində sorğu eləyirlər. Bu fitən nədir?
Adətən bunu təfsirçilər zərgərlərin üstündə götürüblər ki, zərgər əgər istəyir ki, qızılı başqa bir maddələrdən ayırsın, gərək onu misal üçün oda versin, qızıl maddəsi oda veriləndən sonra başqa tərkibdə misdən filandan bunlardan ayrılar. Onun da imtihanı odur. Müteal Allah biz insanları imtihan eləməmiş necür olar? Sənə o yoldaşlıqda ki, əvvəldə ərz elədim ki, yoldaş gərək yoldaşı imtihan eləsin. Bəzi xəyanətkar insanlar var ki, onlarla sən yoldaşlıq eləyirsən, eynən onların dərisi, ilanın dərsi kimi sərindir, yumşaqdır. Amma bixəbərsən ki, onun dişində nə var? Zəhər var. O sənin ailövün içinə gəlsə, sənin ailövə zərər verəcək, sənin ailəndə müəyyən qədər xoşa gəlməyən xislətlər mövcud olacaq. Sən imtihan etmədən bir kəsi evvə niyə buraxırsan, hərəmə niyə buraxırsan, qəlbivə niyə buraxırsan axı? Görürsünüz əzizlər, müteal Allah da insanları imtihan eləyir. Bəndəçilikdə insan imtihan olmasa, mümkün olmayan bir şeydir. Ez mükafatı əməl gafil məşo, gəndüm əz gəndüm bəcuyyət cavucav. Əməlvi mükafatından gafil olmaqla, arpa əkibsən, arpa pisəcəksən, buğda əkibsən, buğda pisəcəksən. Qalıbdır sənin öz gördüyün işin saf və nacir olmaqla. Çalış ki, saf iş gör ginən. Çünki hədis-i qudsidə müteal Allah buyurur ki, Hz. Əmir əleyhissalatü vesselam buyurur ki, yolun çox uzaqdır. Dünyadan köçüb axirətə ki, gedəcəksən, əqəbələr var. O əqəbələrdə sənə çox diqqət olunacaq. Həman o yol sən üçün çox uzaqdır. Nəzarətçilər də çox dəqiqdir. Dünyaya fikrin getməsin ki, dünyada tanışlıq vardı, dünyada dostluq vardı, filankəs filankəsin qardaşı oğlu idi, bacısı oğlu idi, əmsi oğlu idi, yaxud ki, ailəyə yaxındı. Bunlar ahirətdə heç biri yoxdur. Ahirətdə Qulami Həbəşi ilə Seyyid-i Qurəşinin fərqi yoxdur. İstəyir Peyğəmbər evladı olginan, istəyir ki, qara qul olginan, Həbəşistanlı olginan, nə fərqi? O da namaz qılanda deyir ki, İyyəkə na'budu və İyyəkə nəstəin. Seyyid balası da deyir ki, İyyəkə na'budu və İyyəkə nəstəin. Qalıbdır onu ixlasla deməyə, qalıbdır xalis deməyə. Nə cür demək? Ki, Allah Teala onu səndən xalisin istəyir. Necə ki, insan qızılın safı ilə nacirini yandırmaqla, əritməklə onu təmyiz verir, ayıra bilir. Biz insanlar da gərək Allah dərgahında Allah bəyənməyən şeylərin hamısından vaz keçək. Hətta qardaşımız da belə olsa, onu ki Allah bəyənmir, ondan gərək vaz keçək. Hətta evladımız da belə olsa, onu ki Allah bəyənmir, ondan vaz keçək. Mən bir məsələ ərz eləyirəm, çoxunuzu titrədəcək, amma eləyirəm də. Məsələ var, hədis var bu barədə. Əgər bir evlad ki ciddən, həqiqətən deyir ki, eləmirəm də. Güzel Əkbərin hukuknamasında var. Oğul mənimdir əgər, eyləməyin dəngəsər, oxul bura məl çəkin. Bu zahirdə bir şeirdir, lirikdir. Amma həqiqəti var, təməssüxürdür bu, məsxərə eləyir. İnsan oxumağın tərəfində olar, amma bu isə bu məsələyə cahildir. İndi əzizlər, baxın, bu məsələ bundan ibarətdir. Əgər bir evladı valideyn 3 dənə 7-dən keçirdibsə, 3-7 nədən ibarətdir? 1-7, 1 yaşdan 7 yaşa icən səğirdir, səğir, səbidir, uşaqdır. Kötəkləmək olmaz, döymək olmaz, incitmək olmaz. Bəs gərəksən tədricən bunun qulağına təlqin eləyəsən, xırda-xırda Allahın əhkamı deyəsən. 7-dən 14-ə icən sədiqdir. 7 yaşdan 14 yaşına qədər dostdur. Oğlan olsa ata ilə dostdur, qız olsa ana ilə dostdur. 7-dən 14-ə qədər sədiqdir, dostdur. Yavaş-yavaş gərək örgədəsən buna. Sənət istəyir, sənət, elm istəyir, elm. 14-dən 21-ə qədər də əzizlər.
Üzr istəyirəm, 14-dən 21-ə qədər sədirdir. 7-dən 14-ə qədər gərək ona örgədəsən, təlim eləyəsən. Bu 3 dənə həddi keçən bir evlad sonradan əgər nankör olsa, ya zatə çəkəcək, ya sütə çəkəcək. Əgər sütü xarabdırsa, ora çəkəcək. Əgər zatı xarabdırsa, zatə çəkəcək. Sən isə öz öhdəvə düşən işləri onun üzərində gördün. Sən gördün. Xeyr, əgər belə bir öhdədarlığı ki, valideyn evladının üstündə həyata keçirdibsə, evlad yenə də dürüstləşmir, o surətdə soyuqlu gecədə bu evladın üstü açılsa, fərz eləginən ki, pəncərədən də soyuq vurur, sən valideyn keçəsən, görəsən ki, bunun üstü açılıbdır, çünki bu Allaha itaət etmir, Allahla sazkarlığı yoxdur, yorğanı onun üstünə atmağa haqqın yoxdur. Kimi himayə edirsən? Allah bəyənməyəni himayə edirsən? Deməli, sənin Allah bəyənməyənin qəlbində nəyin var? Məhəbbətin var. Sən nə cür dostsan ki, həm Allahla dost ol, həm də Allahın düşməyi ilə dost ol. Bunda adam nə olur? Münafiq. Allah bəyənmir bunu. Çalış ki, Allahın dostu ilə dost ol, təvəlla. Allahın düşməni ilə düşmən ol, təbərra. Bizim dinimiz bu misyanın üstündə qurulubdur. Allah rəhmət eləsin Heydər Əliyev. Heydər Əliyev dedi ki, kompromensə getmək lazımdır. Bu kompromens nədir? Güzəşdir də. Bu kompromens də nədir? Əzizlər. Bunun bir dənə, iki dənə mənası var. Bir var, daxildən sən kompromensə gedəsən, onda olmadı ki. Olmadı. Xaricdən getkinən kompromensə. Allah düşməni ilə sən güzəşdə getsin, təqiyyə sayılır. Təqiyyə nə deməkdir? Məkkəyə getmirsən, Məkkədə sən ibadət eləyirsən, görürsən ki, hamısı bəli qolu bağlı namaz qılır. Bəli, sən əgər qolu açıq qılsın, başın xətada olacaq. Müəyyən işlər var ki, orada sən çıxacaqsan nədən? Vərtədən xaric olacaqsan. Vərtədən xaric olmamağına görə orada gərək təqiyyə eləyəsən. İmam Cəfər Sadiq əleyhissalam var ki, leysə minni, kim ki təqiyyədən çıxsa bizdən dök. Yəni sən can xətəri, canı qoysan hər raca, sən burada gərək bu işi görməyəsən. Amma filhal, Allahın dostu ilə dost ol inan. Bir para işlər var ki, elə yaşadığın mühitdə də belə, yaşadığın şəhərdə də, məmləkətdə də belə, müəyyən güzəştlərə getməlisən, dostlar üçün getməlisən, müəyyən yerdə ailə üçün getməlisən, görürsən ki, təklənmirsən, necə ki, qoca kişi evdə təklənər bəzən, bunu da deyək də, artıq əza günləri keçib, arvad ki, bir evdə yaşlandı və yaşlı kişi oldu, yaşlı kişi təklənir, arvadın əshabı çoxalır. Nəvələr arvadın tərəfini tutur, ondan sonra gəlin arvadın tərəfini tutur, qızlar arvadın tərəfini tutur, kişi evdə təklənir. Onda kişi dilvi biraz qısa eləyirən ki, başın bəla görməsin. Əzizlər, burada da müəyyən qədər gərək kompromensə neynəyəsən? Gedəsən ki, səlamət görə gedib çıxa biləsən. Bismillahirrahmanirrahim. Qul əuzu birabbil fələq min şərri ma xələq və min şərri qasiqin izə vəqəb və min şərri nəffasati fil uqəd və min şərri hasidin izə həsəd. Muhammed Ali Muhammedə 3 dənə salavat zikr elə.